Moz Elektron İncəsənət Jurnalı 4-cü buraxılışını izləyicilərə təqdim edib. Artıq bir ildən çoxdur ki, fəaliyyət göstərən jurnalın yaradıcı heyəti ilk dəfə idi ki, rəsmi təqdimat mərasimi keçirib və izləyiciləri ilə canlı görüş təşkil edib. Jurnalın təsisçisi Pəri Abbaslı Amerikanın səsinə jurnalın yarama prosesindən bəhs edib. O deyir ki, ideyanın reallaşması və Muzanın ilk buraxılışı onun jurnalistika fakültəsində təhsil aldığı dövrə təsadüf edib. Çap versiyası üçün maddi dəstək tapa bilməyəcəklərindən narahat olan gənclər Muzanı elektron dərc etmək qərarı verib. Pəri Abbaslı qeyd edir ki, jurnal gənc müəlliflərə yazılarını dərc etmək üçün bir platforma rolu oynayır. Həmin dövrə düşünürdük ki, bu könüllü və bu tamamilə elektron olan jurnal, İncəsənət jurnalı həm gənclərin öz platformaları olsun, onlar yaza bilsinlər, öz fikirlərini ifadə edə bilsinlər. Çünki bilirik ki, gənclər indi yazmağa, yəni nə ki gənclər, amma bu dövrün tələblərindən belə irəli gəlir ki, insanlar oxumağa və yazmağa bir qədər tənbəlləşiblər və bəzi insanlar ola bilər ki, bloq açmağa, saytda yazmağa, onun məsuliyyətini daşımağa bəzən qaçırlar. Muza müəllimlərimiz üçün belə bir şərait yaradır ki, onlar istədikləri vaxt bizə məqalə göndərə bilərlər və bizim bölmələrimizə uyğun olduğu halda biz həmin məqaləri qəbul edirik və jurnalımızı paylaşırıq. Jurnal Mixtape, Projector, Gixona, Çap Maşını, Palitra, Galereya və digər olmaqla 7 bölmədən ibarətdir. Oxucular jurnalda musiqi, kinematografiya, anime, komiks dünyası, ədəbiyyat, incəsənət və fotoqrafiyaya aid məqalələr oxuya bilərlər. Elə Muza adı da təsadüfi seçilməyib. Zevsin trilyon dənə uşağından 9-u Muza ilahələridir. Muza ilahələri incəsənətlə bağlı, musiqi ilə bağlı, poeziya ilə bağlı ilhamlandırıcı ilahələrdir. Və biz də ona görə onlardan ilhamlandıq ki, məhz həm onlar belə deyək, həm öz məqsədlərinə çatsınlar, həm də biz insanlara musiqi, ədəbiyyat, poeziya və buna bənzər digər sahələrdə ötürdüyümüzü öz adımızla artıq bir orada loqotip qoyaq ki, öz adımızla artıq bu ifadələri onlara ötürmüş olaq. Oxucularla canlı görüşü və təqdimatı 4-cü buraxılışda etməklərinin də bir səbəbi var. Pəri Abbaslı ilk vaxtlar jurnalın maraq doğuracağını və bu qədər dəstək alacağını gözləmədiklərini deyir. Aldıqları dəstək onlara növbəti buraxılışlar üzərində çalışmağa stimul verib. Keçirilən görüş zamanı isə həm müəlliflər öz yazılarını oxuculara təqdim edib, həm də Muza komandası öz oxucu kütləsini daha yaxından tanıya bilib. İlk buraxılışımıza 2003-ünə yaxın oxucu olmuşdu və onların təqribən jurnalımıza keçirdiyi vaxt 5 dəqiqədən 10 dəqiqə qədər dəyişirdi. Və bu, ola bilər ki, jurnal baxımından az görünsün, amma 60-70 səhifəlik, 80 səhifəlik bir jurnal üçün düşünürəm ki, 5 dəqiqə bir insanın belə orada durması, ortalama rəqəmin belə olması belə bizim üçün ən azından qənaət bəxşdir və düşünürük ki, gələcək jurnallarda artıq insanlar biraz daha Muzaya inanandan sonra, biraz daha Muzanın adını eşidəndən sonra onlar üçün daha bax keçirmək bir o qədər də gözəl və zövq verici olacaq.